Həftənin əvvəlində Türkiyədə zəlzələ yaşandığı gün İranın da siyasi hərbi dairələrində bir zəlzələ baş verdi. Həmin gün Bakıda Tehranın bəsit, amma çirkin ssenaristin üstü açılırdı. Təsdiqləndi ki, ölkəmizin İrandakı səfirliyinə hücum əvvəlcədən həm də rəsmi səviyyədə planlaşdırılıb. Yəqin İran terrorçunun səfirlikdə xanımını axtardığını, sonra həmin şəxsin psixi xəstə olduğunu deyəndə düşünməmişdi ki, Azərbaycandakıların beyni İran rejimininki kimi quş qədər deyil. Səfirliyimizə təşkil olunan terror aktı ilə bağlı detallar açıqlanandan bir neçə saat sonra İran prezidenti İbrahim Rəisi Türkiyə prezidentinə zəng edərək başsağlığı verməklə diqqətləri başqa yönə çəkməyə çalışdı. Rəisidən soruşmaq lazımdır ki, niyə başsağlığını zəlzələdən dərhal sonra yox, yalnız axşam saatlarında verdi? İkincisi, Türkiyədəki zəlzələyə güya ürəyi yanan rəisi öz ölkəsinin xalqına, yəni Xoydakı zəlzələ zamanı evsiz eşitsiz qalan Güney Azərbaycanlılara niyə qayğı göstərmir? Təbii ki, bu sualların cavabı aydındır, amma rəisi də, sepah da, İran rejimindəki hər kəs də bilməlidir ki, Azərbaycanda heç kim çörəyi qulağının dibinə yemir. Hər şeyi görür, eşidir və bilirik. ...195 il əvvəl idi. Arası ayırdılar, Lili ilə doyurdular. 1828-ci ilin fevralın 10-da Türkmənçay müqaviləsi ilə Azərbaycanın cənubu ilə şimalı bir-birindən ayrı düşdü. O gündən bəri Güney Azərbaycanlıların acınacaqlı günləri başladı. Ayrı seçkiliyə məruz qalan soydaşlarımız bugün də eyni taleyi yaşayır. İki həftə əvvəl İranın Azərbaycanlılar yaşayan Xuy vilayətində zəlzələ baş verdi. Lakin dövlət rəsmiləri buradakı əhaliyə kömək etməməkdə israrlıdır. Cənubi Azərbaycanlıları öz vətəndaşlarını qışın soyuğunda evsiz, yeməksiz, çətin vəziyyətdə qoyan İran hakimiyyəti Suriyada zəlzələ bölgəsinə humanitar yardım göndərir. Bir neçə gün öncə Azərbaycan və Türkiyənin Xoya yardım göndərməsinə razılıq verməyən İran Ermənistanın dəstəyini qəbul etdi. Təbii ki, İran rejimi Azərbaycanlılara ürəyi yandığı üçün bu addımı atmadı. Əksinə, məhz cənublu soydaşlarımızın heysiyyətinə toxunmaq üçün Türkün əzəli düşməni Ermənistandan yardım alır. Bir sözlə, Azərbaycanla əlaqələrini öz səyləri ilə korlayan İran bunun acığını bir növ cənubi Azərbaycanlılardan çıxır. İran türkləri İranda 1000 yıl hükümet kurmuş, devlet kurmuş, devletin sahibi olmuş, İran'ın sahibi olmuş bir unsur. Dolayısıyla diğer etnik unsurlara, Kürtlere, Araplara, Beluşlara benzemiyorlar bu noktada. Ve ülkenin ortaklarıdır, sahipleridir. İran Türkleri, İran'ın siyasi kaderini, İran'ın geleceğini belirleyen veya güvence altına alan veya Tahran'ın olası farklı yanlış politikalar uygulaması ve bunda ısrar etmesi halinde ülkenin kaderini değiştirebilecek bir güçtür. Geride koyduğumuz hafta İran resmilerinden daha bir sersem açıklama geldi. İran'ın Ermənistandakı səfiri Abbas Bədaxşan Zohuri bildirdi ki, İran ve Ermənistan Zəngəzur dəhlizinin açılmasına imkan vermeyecek. Rəsmi Tehran hələ də anlamır ki, Zəngəzur dəhlizinin açılması regionun sosial-iqtisadi inkişafında əhəmiyyətli rol oynayacaq. Deməli, dəhlizin açılmasıyla Azərbaycanın Naxçıvana, Türkiyəyə, həmçinin Rusiyanın yaxın şərqə çıxış əldə etməsi, bununla da İrandan asılılığın aradan qaldırılması canıb qonşumuz çox narahat edir. Bundan başqa, İranın İrəvandakı səfiri Avropa İttifaqının missiyasından da danışıb. Zuhuri bildirib ki, İran beynəlxalq qurumun Ermənistana gəlməsinə qarşı deyil. Halbuki dünənə qədər bölgəyə xarici qüvvələrin yerləşdirilməsindən narahat idi. Hazırda regionda tək dostu Ermənistan olan İran beynəlxalq aləmdən təcrid olunmuş vəziyyətdədir. Və bu təcrid Tehranın xarici siyasəti sayəsində daha da dərinləşir. İran son yıllarda özellikle de ülke içinde ciddi bir sosyal ve siyasi kriz yaşıyor. Halkı ekonomik anlamda sıkışmış durumda. Dışarıdan karşı karşıya kaldığı ekonomik ambargolar, izolasyon İran'ı ister istemez dışarıya karşı agresifleştiriyor ve bu noktada özellikle Türkiye'nin
gerek Suriye'de yapmış olduğu operasyonlar karşısında, gerek Azerbaycan'la burada Karabağ'da yapmış olduğu işbirliği karşısında bir kendisine dönük rahatsızlık algısı içine girdiğini görürüz. Halbuki İran'ı burada ilgilendiren bir konu yok. Ekspertler düşünür ki, İran'ın komşu Türkiye ve Azerbaycan, hemşinin İsrail ve Amerika Birleşmiş Ştatları ile münasibetleri ve yaşanan son gerginlikler müharibə ihtimalını güclendirir. Təbii ki, bu baş verərsə, İran əhalisinin 70%-ə yaxınını təşkil edən etnik xalqlar, əsasən də Cənubi Azərbaycanlılar, öz müstəqilliyini tələb edəcək və böyük ehtimalla buna nail olacaqlar. Türk toplumu İran'ın kaderini belirleyen bir unsurdur. İran'ın kaygısı, korkusu var bu noktada ve bu kaygıları ve korkuları derinleştikçe Azerbaycan'a karşı, Türkiye'ye karşı biz çatışmacı bir böyle söylem kullanmaya başladığını, hatta sınırlarda 2 yıl içerisinde 3 tane askeri tatbikat gerçekleştirdiğini görüyoruz. Tahran merkezi otorite zayıfladığı takdirde evet, İran'ın böyle bir riski var. Yani dağılma riski var veya işte federalizm tartışmaları var, tam bağımsızlık olmasa bile. Bir sözle, prognozlar İran'ı idare eden rejimin sonuna az kaldığını gösterir. İran İslam İnqilabının 44. il dönümüyle bağlı keçirilen tedbirleri xalqın boykot etmesi, iqtisadi çetinliklerden, qadağalardan, hədələrdən yorulan əhalinin soyumayan qəzəbi de bunu demeye esas verir. Başka sözle, İran hakimiyyəti mövcud daxili ve xarici siyasetiyle öz sonunu hazırlayır, ülkesini uçuruma aparır.